Cavanlar nizam. Program. Hele o zəng elədi, gəl getdik. Bu çağırdı ki getdik çay içməyə. Oradan getdik qəlyana. Buradan getdik filan. Qardaş, belə yaşama. Belə yaşama. Özvə yoxdur məyə bacar. Hələ hamı çağırdı getdin. Ha, neyin necəsən sən bəssən? Nə qazanacaqsan sən həyatda? Bütün günü oyna, bütün günü yat, bütün günü gül, bütün günü... Ha, bu həyat deyil ki. Özvə bir plan qoy, hədəf qoy, proqramcız, nizam qur, təqvan olsun. Gör uğur qazanırsan, yoxsa qazanmırsan. Əgər qazanmasan, indi yaşayırıqda gələrsən, deyərsən, sən orada danışırdın, səhv deyirdin. Səhv demirəm, düz deyirəm. İndi belə rahat. O, buradan deyirəm, düz deyirəm. Çünki söykəndiyim var. Söykəndiyim bir şey var. Mənəviyyat, nizam.